Salam, vaxtınız xeyir olsun. Qobuləş-Batan yolunda, yoldan təxminən 180 metr içəridə, Bərəkət marketin arxasında 10 sot çıxarışlı, 4 tərəfi hasarlı, hasara alınmış. Baxın bu vəziyyətdə. Torpaq sahəsi satışa çıxıb. Bir daha qeyd edeyim, Qobuləş-Batan yolunda Bərəkət marketin arxasında yola çox yaxın məsafədə 10 sot çıxarışlı. İşıq, qaz, su, internet xətləri düz yerindən keçir. Gördüyünüz kimi yaşayış məntəqəsidir. Çox gözəl yerdir, yəni alıb burada artıq xərc çəkib zabor çəkməyə, tikinti tikməyə ehtiyac yoxdur. Alıb birbaşa evimizin tikintisində başlaya bilərsiniz. Torpağın sotu 4000 manatdır. Yəni bugünkü gün bu ərazidə bu cür zaborlu, çıxarışlı və yola bu qədər yaxın məsafədə olan bu qiymətə yer yoxdur. Düşmə bir yerdir. Yəsinə təcrə pul lazım olduğuna görə belə ucuz satılır. Real alıcılar nömrələrimizlə əlaqə saxlasınlar, gəlsinlər, baxsınlar inşallah.